Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Bugün cəbhədə şiddətli atışma baş verib, düşmənin bir hərbiçisi məhv edilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhə xəttinin Goranboy istiqamətində atəşkəs rejimini kobud sürətdə pozmaqla təxribat törətməyə cəhd göstərib. Müdafiə Nazirliyindən verilən məlumatda bölmələrimizin sayıqlığı nəticəsində düşmənin bir hərbi qulluqçusunun məhv edildiyi bildirilib. Bir sutka yaxındır ki, düşmən hərbiçisinin cəsədi qoşunların səngəlləri arasındakı ərazidə qalıb. Bu istiqamətdə atışmanın davam etdiyi və cəbhə xəttində vəziyyətin bölmələrimizin nəzarəti altında olduğu bildirilib. Müdafiə Nazirliyi cəbhə xəttində vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyətin Ermənistan tərəfinin üzərinə düşdüyünü qeyd edib. Azərbaycanda daha 15 nəfərdə koronavirus aşkarlandı. Azərbaycan Respublikasında 15 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən 76 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarət altındadır. Onlardan 6 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir, digərlərinin isə özlərini normal hiss etdikləri və səhhətləri stabil olduğu bildirilib. Pasientlərin müalicəsi ilə bağlı zəruri tədbirlərin davam etdirildiyi qeyd olunub. Ölkədə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması və infeksiyaya yoluxma hallarının müəyyənləşdirilməsi məqsədilə müxtəlif xəstəxanalarda yaradılmış karantin zonalarında 2126 nəfərin müayinəsi ilə bağlı müvafiq tədbirlərin görüldüyü qeyd olunub. Koronavirusa yoluxma halları həm Azərbaycana xaricdən gələn şəxslər sırasında, həm də ölkə daxilində insanların bir-birini yoluxdurması faktları üzrə aşkarlanır. Mübariz Mənsimovun həbsindən sonra Türkiyədə yeni hərəkat yaradılıb. Belə ki, hərəkatın hazırda 23 ölkədə 13560 üzv olduğu bildirilib. Mübariz Mənsimovun isə hələ aclıq aksiyasını davam etdirdiyi və son vəziyyətinin ağır olduğu bildirilib. Mübariz Mənsimovun köməkçisi Sahil İmanov hərəkatın məqsədinin Mübariz Mənsimovu şərləməkdə günahlandırılan nəhəng şirkətlərlə beynəlxalq miqyasda mübarizə aparmaq və Mübariz Mənsimovun günahkar olmadığını dünyaya sübut etmək olduğunu bildirib. Sahil İmanov Mübariz Mənsimovun hazırda Silivri həbsxanasında aclıq aksiyasını davam etdirdiyini, həbsxana rəhbərliyindən aldığı məlumata görə Mübariz Mənsimovun nə su içdiyini, nə də ki yemək yediyini qeyd edib. Sahil İmanov Mübariz Mənsimovun aclıq aksiyasını sona qədər davam etdirəcəyini, Türk və Azərbaycan xalqının qardaşlıq və birliyi sayəsində Mübariz Mənsimovun azad edilməsi üçün əllərindən gələn edəcəklərini vurğulayıb. Hazırda isə Palmali şirkətinin rəhbərinin səhhətində ciddi problemlər müşahidə olduğu bildirilib. Şirkətin mətbuat katibi Fidan Quliyevanın verdiyi məlumatda Mübariz Mənsimovun səhhətinin kəskin dərəcədə ağırlaşdığını, həkimlər qan qidalandırıcı sistem qoşmaq istəsə də Mənsimovun bundan imtina etdiyini qeyd edib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı barədə yeni cinayət işi qaldırılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Zamin Salayev və qarşı cinayət məcəlləsinin 128-ci qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə cinayət işi açılıb. Cinayət işinin istintaqını isə Salyan rayon polis şöbəsi aparır. Salayev məhkəmədə həbsinin Salyan rayonunun polisi barədə çəkdiyi video ilə bağlı olduğunu bildirib. Belə ki, Zamin Salayev Salyan rayon polis şöbəsinin təhqiqat bölməsinin rəisi Həmzə Əzizovun 21 yaşlı gənc qızı zorladığını iddia edib. O məhkəmədə həbsi zamanı polis bölməsində ağır işgəncələrə məruz qaldığı, elektrik cərəyanına verildiyini və işgəncə zamanı çoxsaylı xəsarətlər aldığını da qeyd edib. Daxili İşlər Nazirliyinin mətbuat xidməti isə öz növbəsində Salayevin işgəncələrlə bağlı dediklərini təkzib edib. Qeyd edək ki, rəsmi qurumlar Zamin Salayev barədə qaldırılan cinayət işi ilə bağlı hələ şərh verməyib. Azərişıqdan əhaliyə dırnaqarası dəstək gəldi. Koronavirus səbəbindən iş yerlərinin bağlanıldığı, insanların məzuniyyətə göndərildiyi bir dövrdə Azərişıq da əhaliyə dırnaqarası dəstəyini əsirgəməyib. Belə ki, martın 23-dən etibarən Azərişıq elektrik borclarını ödəməyən abunətlərə enerji verilişini dayandıracağını bildirib. Bu xəbər sosial şəbəkə istifadəçiləri tərəfindən qınaqla qarşılanıb və onlar atılan bu addımı dırnaqarası dəstək adlandırıb. Qeyd edək ki, Prezident İlham Əliyev məmurlara dəfələrlə, xüsusilə koronavirus dönəmində vətəndaşlara qarşı həssas olmağa, qayğı ilə
yanaşmağa çağırıb. Görünən odur ki, Azərişik rəhbərliyi dövlətin zirvəsinin əsaslığını dərk etməyə çətinlik çəkir. Qısa zamanda bu məsələyə dövlət rəhbərliyinin müdaxilə edəcəyinə və mövcud problemin çözüləcəyinə ümid edirik. Təhsil üzrə ekspert Kamran Əsədov dərslərin nə zaman başlayacağı və ali məktəblərə qəbulun necə olacağı barədə açıqlama verdi. Təhsil üzrə ekspert Kamran Əsədov Azərbaycanda məktəblərin karantin rejimi bitdikdən sonra açılacağını bildirib. O, dərslərin aprel ayının 30-una çəkiləcəyini qeyd edib. Ekspert aprelin 30-una qədər təhsildə bütün proseslərin, yəni birinci sinifə şagird, ali təhsil müəssisələrinə tələbə qəbulu üçün elektron ərizə qəbulunun dayandırıldığını, bütün növ imtahanların təxirə salındığını bildirib. Kamran Əsədov həm karantin rejimi, həm də dövlət orqanlarının 29 martdan 29 aprelə qədər məzuniyyətdə olduğundan tədris prosesi və təhsillə bağlı sənədləşmənin ən tezə 30 apreldə başlaya biləcəyini vurğulayıb. Koronavirusla bağlı 65 yaş qadağası parlamentə necə təsir edəcək? Martın 23-də Nazirlər Kabinetində Baş Nazir Əli Əsədovun sədrliyi ilə iclas keçirilib. İclasda ölkədə koronavirus infeksiyası ilə bağlı vəziyyət müzakirə olunub. Belə ki, infeksiyanın yayılmasının qarşısının alınması məqsədi ilə xüsusi rejim tətbiq edilməsi haqqında qərar qəbul edilib. Qərarda 65 yaşdan yuxarı insanların evdən bayıra çıxması qadağan olunub. Bu kateqoriyadan olan tənha yaşayan şəxslərə qanunvericiliyə əsasən sosial xidmətlərin göstərilməsinin təmin ediləcəyi bildirilib. Sosial şəbəkələrdə bu qadağanın parlamentin işini iflic edəcəyi ilə bağlı xəbərlər yayılıb. Belə ki, parlamentdə də yaşı 65-dən yuxarı olan deputatlarımız kifayət qədərdir. Parlamentdə yaşı 65 və yuxarı olan 27 deputatımız yer alıb. Milli Məclisin ən qocaman deputatı isə 82 yaşlı Fətta Heydərovdur. 80 yaşlı Ziyad Səmədzadə isə bu kateqoriyada ikinci yerdə qərarlaşıb. 75 yaşlı Eldar İbrahimov və Oktay Əsədov isə üçüncü yeri bölüşür. Sədaqət Vəliyeva, Rəfail Hüseynov, Sabir Hacıyev isə bu kateqoriyada daha gənc sayılaraq 65 yaşla son pillələri bölüşür. Hakimiyyətin qanunverici qanadının rəhbərliyində təmsil olunan iki nəfərində yaşı 65-i keçib. Belə ki, parlamentin sədri Sahibə Qafarovanın isə bu ilin martın 19-unda 65 yaşı tamam olub. Milli Məclis sədrinin müavini Fəzail İbrahimin isə 68 yaşı var. Sosial şəbəkə istifadəçilərini isə bir sual maraqlandırır. Görəsən, parlamentdə yaşı 65-dən yuxarı olan deputatların işləməsinə icazə veriləcəkmi? Deputat Eldar Quliyev kommunal ödənişlərin dayandırıla biləcəyi ilə bağlı açıqlama verdi. Milli Məclisin deputatı Eldar Quliyev açıqlamasında bank kreditlərinin faizlərinin dondurulması ilə bağlı məsələnin müzakirə olunduğunu və çox güman banklara bir neçə aylıq kredit faizlərinin dondurulması ilə bağlı tapşırıq veriləcəyini bildirib. Bunun elə də maliyyə etkisi olmadığını da qeyd edib. Eldar Quliyev kommunal xərclərinin də bir müddətlik dayandırılmasının ehtimalının da ola biləcəyini vurğulayıb. Vətəndaşların özünü daha ciddi qorumasına şərait yaratmaq məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən bəzi dövlət qurumlarının əməkdaşlarının martın 29-undan aprelin 29-una dək əmək haqqı saxlanılmaqla növbədən kənar məzuniyyətə göndərilməsi haqda qərar qəbul olunub. Qərarda dövlətin vətəndaşların təhlükəsizliyini daha səmərəli təmin etməsi məqsədi ilə qəbul olunub və növbədən kənar məzuniyyətə göndərilən vətəndaşların əmək haqqlarının tam şəkildə ödəniləcəyi bildirilib. Deputat bu qərarın minlərlə vətəndaşın özünü infeksiya təhlükəsindən daha yaxşı qorunmasına səbəb olacağını və bu tapşırıqlara ciddi şəkildə əməl edilməli olduğunu bildirib. Bunun müqabilində isə iş götürənlərə dəstək verilməli, güzəştlər edilməli olduğunu da vurğulayıb. Eldar Quliyev koronavirusla mübarizəyə dəstək fonduna vəsait köçürməklə işin bitmiş hesab olunmadığını, imkanlı şəxslərə müraciət edərək hər şey dövlətdən gözləməməyi və hamının ətrafında az təminatlı ailələrin olduğunu və həmin ailələrə kömək etməyə çağırdı. Sonda deputat Novruz bayramında 50 az təminatlı ailəyə yardım etdiklərini və bayram sovqatı yolladıqlarını da qeyd etdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.